Həm də olsun aləmlərin Rəbbinə. Salat və salam olsun peyğəmbərimiz, onun əhlibeyti və əsabına. Dəyərliniz izləgcilər, mövzumuza keçməzdən öncə qeyd edim ki, bu video nə olur olsun, yetər ki, keftamaq olsun düşüncəli insanlar üçün deyil. Bu video mən müsəlmanam, yəni iradəmi Allah'a təslim etmişəm. Rəbbim Allahdır, ilahım Allahdır. Mən Rəbbimin mənə təyin etdiyi həyat proqramı ilə yaşamaq istəyənlərdənəm deyənlər və ya xud yanlışları doğru bilərək yaşayanlar üçündür. Uzun sözün qısası bu videonun nəfsini deyil. Allahı Rəbb, İlah qəbul edənlər üçündür. Mövzumuz Novruz bayramıdır. Novruz Fars, Pers dilində təzə gün deməkdir. Yaxın Şərq, Orta Asiya və Qafqazda yaşayan bəzi millətlərin günəş təqviminə görə yenilidir. Tarixi bəşəriyyətin ən qədim dövrlərinə dayanır. Əhəmenilər imperiyasında Novruz, yəni Zərdüştlük dini bayram kimi rəsmiləşdirilib. Bu bayramı hətta İslam dini gəldikdən sonra belə qeyd etməyə davam etmişlər. Hal-hazırda bu bayram yaz günlərinin birləşməsi vaxtıdır. Yəni 20-21 martda qeyd olunur. Adda müsəlimlər, yəni dili ilə Allah'a təslim olub da, əməlləri ilə Allah'a təslim olmayanlar, nəsranilərin yeni ilini fırladıb kəff, damaq edə bilmədikləri zaman növbəti cəhtlərini pers, qədim fars təqviminə baş vurmaqla həyata keçirmək istəyirlər. Hətta bu bayramı islama aid etmək istəyənlər və ya gözəl adlandırmağa çalışan dırnaq arası din xadimləri də var. Peyğəmbər sallallahu alayhi və alihi və sallam boş yerə deməyib ki, vaxt gələcək kärtənkələ deşiyinə girsələr belə siz də onların arxası ilə düşəcəksiniz. Yəni hər etdiklərini eynən təkrarlayacaqsınız. Novruzu əsasən o millətlər qeyd edir ki, İslamın gəlişindən öncə Pers imperiyasının qanunları ilə yaşayırdılar. Və İslamdan öncə onların dini zərdüştlük olub. Bəli, yenə yəni atəşpərəslik. Bu gün Novruz əsasən İran və bəzi türk dilli millətlər arasında qeyd olunur. Novruzun qeyd olunmasının İslam ilə heç bir əlaqəsi yoxdur. Toplu halda qeyd olunan bu bayramda cahilcə məhnlərin, rekslərin, ən əsası da böyük tonqalların olması sizi təəccübləndirməsin. Çünki bu bayram odas tayiş edənlərdən gəlib Bəs yaxşı müsəlmanlar, belə bayramlarda nə etməlidirlər? Təbii ki, Rəbbimizin buyurduğu kimi Allah Rəsuluna müraciət etməliyik. Baxmalıyıq, o bu məsələlərdə bizə nə söyləyib. Və Rəbbimizin də söylədiyi kimi, onun qərarları ilə razılaşmadığımız təqdirdə iman gətirmiş olmarıq. Allah Rəsulullah sallallahu alayhi və alihi və səlləm. Hicrətdən sonra Məkkədən Mədinəyə gəldikdə, Mədinəlilərin Novruz bayramı günü ilə Mehracan günü adlandırdıqları bu günlərdə əylənib oynadıqları iki günləri var idi. Allah Rəsululu sallallahu alayhi ve sallam bu günlər nədir deyə soruşdu. Cavab olaraq Mədinəlilər İslamdan əvvəl, yəni Cəhiliyyət dövründən ta bu günə qədər bu günlərdə oynayıb əylənirik dedilər. Bunu eşitdikdə Allah Rəsululu sallallahu alayhi ve sallam onlara belə buyurdu. Şübhəsiz Allahutaala sizə o iki günün əvəzinə daha xeyirli olan iki bayramı, yəni dünya və axirətdə Pəh xeyirli olan 2 bayramı bəxş etdi. Bunlar da Qurban və Ramazan bayramıdır. Yəsrəb, Yeni Mədinə əhlinin İslamdan öncə qeyd etdiyi bayram Novruz və Mehracan olub. Novruz perslərdən gələn bir bayramdır. Günəş Qoç bürcünə keçid edəndə qeyd olunurdu. Mehracan da pers sözü olan mahri kəndən yaranıb. Günəş ili, günəş təqviminin aylarından biridir. Mehracan payızda qeyd olunurdu. Günəşin tərəzi bürcünə keçid etdiyi zaman, perslərin bu bayramı qeyd etməklərinə səbəb odur ki, bu günlərdə gecə ilə gündüzün vaxtı eyniləşir. Yasrib xalqı bir çox məsələdə perslərə oxşayırdı və onlardan bir çox adət-ənənə götürmüşdülər. Amma Peyğəmbər sallallahu alayhi və sellem müsəlimlərə qeyri-müslim bayramları qeyd etməyi qadağan edir. İndi təxminə baxaq, bizim zamanımızda Novruzu necə qeyd edirlər? Novruzə hazırlığı əsasən təbiətin canlanması ilə əlaqələndirilir. Evlər təmizlənir, yerlər silinir. Düşünülür ki, bu zaman xeyirli mələklər kimin evi daha təmizdirsə, ora ruzi bərəkət gətirəcək. Mütləq bir şəkildə bu bayramın atributlarından biri də bişmələrdir. Günəşə bənzər bişmələr, şəkər buralar, şorqoğalılar, paxlavalar. Boyanmış yumurtalar keçən ilin rəmzini təmsil edir. Səmanələr sönməsinə imkan verilməyən şamlar, günahların təmizlənməsi üçün ətrafında fırlanılıb üzərindən hoppanılan tonqallar, hansı ki, əvvəlkilin günahlarını təmizləyəcəyi düşünülür. Sonra fala baxmaq və yaxud qulaq falı da Novruzun əsas atributlarından biridir. Qulaq falı, hansı ki, həm insanların şəxsi həyatını dinləyərək qul haqqına girilir, həm də Allahın haqqına Çünki qulaq falına çıxan bir adam fikirləşir ki, görün gələn ilim yaxşı olacaq yoxsa pis. Halbuki Allah Əzəvəcəllə buyurur: "Allah sizə qeybi də bildirən deyildir. Qeybin açarları Allahın yanındadır. Ondan başqası onları bilməz." Bütün bunlara baxmayaraq bəziləri deyir: "Yox hey, xayinca qonşumun şəxsisinə qulaq asaraq mən də qeybi biləcəm." Allah Əzəvəcəllə buyurur: "Fal oxları şeytan əməli olan murdar şeylərdir. Bunlardan uzaq olun ki, bəlkə nica tapasınız." Toğalın üzərindən tullanarkən ağırlığım uğurluğum burda qalsın. Sözü şübhəsiz bir çoxumuz tərəfindən gözəl bilinməkdədir. Halbuki Mucallah buyurur: "Əgər Allah sənə bir zərər yetirsə, ondan başqa heç kəs bunu dəf edə bilməz. Əgər o sənə bir xeyir yetirsə, buna da heç kəs mane ola bilməz. O hər şeyə qadirdir." Subhanallah! Bu əməllər çox böyük şirk və küfrdür. Hələ kəndirbazlıq oyunu müşriklərin Sirat körpüsünü təmsil etmək və İslamın dəyərlərini lağa qoymaqdır. Allahu Teala buyurur: "De ki, Allah onun ayələrinə və peyğəmbərinə mi isteza edirsiniz? Üzür istəməyin, siz iman gətirdikdən sonra təkrar kafir oldunuz. Subhanallahu, hələ nə küfrlər var bu bayramda." Yəni hamımız uşaq vaxtlarımızda bunları qeyd etmişik. Xatırlayıram, Şəkildə tonqal qaldığımız zaman üstündən tullayırdıq, ağırlığım, uğurluğum, fala baxmaq, hər cür cahillicə hərəkətlər edirdik. Bütün bunları edərkən bu boyda şəki ərazisində, bu boyda məhəlləmizdə cəmi bir insan var idi, yaxınlaşırdı ki, bunları etməyiniz Allahın qəzəbinə səbəb olacaq. Belə şeylər İslamda yoxdur. Biz də təbii ki, ə, yerə keç burda gör nə danışacaq, geridə qalıb nə dərnə getmə falan filan. Yəni qəlbimiz möhürlü bir şəkildə yaşayırdıq. Allah həm də olsun ki, Rəbbimiz bizlərə də hidayət nəsib etdi. Adama deyirsən, bu Allahın qəzəbinə səbəb olacaq bir əməldir. Tərk et bunu. Deyir, "Ə, uşaqlar da da əylənir. Allahın qəzəbi heç nədir bu insan üçün. Əsas uşaqlar əylənsin." Novruz büt pərəstlərin, atəş pərəstlərinin bayramıdır və bu küfr bayramları tək ilahlıq inancına qarşı gəlirlər. Əgər Allah'a iman gətirən bir kimsə bu bayramı öz bayramı kimi qəbul etsə, deməli o büt pərəstlərinin əmpis halları ilə razılaşır. Əgər o bu bayramın hamısını deyil, müəyyən rəmzlərini qəbul edirsə, məsəl üçün təbrikləri qəbul etmək, bu günə xas müəyyən yeməklər bişirmək və yaxud hər hansısa bir hazırlıq görmək. Demək ki, o da küfrün yarısı ilə razılaşır. Rəsulullah sallallahu alayhi və sallam buyurub ki, kim bir millətə bənzəməyə çalışarsa, o da onlardandır. Subhanallah, yenə yəni, sən artıq İbrahim millətindən olmazsan, onlardan olarsan. Allah qorusun, qiyamət günündə onlarla bir yerdə həşr olunub, onlarla bir yerdə dirildilərsən. Alimlər, siddiqlər, şəhidlər möminlərin arasında həşr edilmək varkən, niyə kəfirlərin arasında həşr ediləsən ki? Bir müsəlman üçün Ramazan və Qurban bayramlarından başqa bütün bayramlar onun ayaqları altındadır. Qururlu bir şəkildə onlardan üz döndərər. Rəbbimin mənə təyin etdiyi mənim üçün kifayətdir söyləyər. Çünki bir müsəlman hərt proqramını Allahdan alır və bunun üçün də qürur duyar. Şibəsiz seçim sizə qalır. Sonunda hüzuruna qaydadacağınız Rəbbinizə itaatdikar olmaq və ya olmamaq. Ay nə bilin faul, od üzərindən tullanmaq, evi təmizləmək, qəbrləri tavaf etmək və s. Subhanallah. Bir özümüzə sual verək. Bizi yaradan kim? Qallah. Bizə ruzi verən kim? Qallah. Əmrində mütləq qalib olan kim? Qallah. İzzətin sahibi kim qardaşlarım? Allah! Qahar üstün olan kim? Allah! Tək və şəriksiz olan kim? Allah! Yenilməz qüvvət sahib olan kim? Allah! Mətin olan kim qardaşlarım? Allah! Bütün qullarına mərhəmətli olan kim? Allah! Möminlərə rəhim olan kim? Allah! Bizi xeyirlə mükafatlandıran kim qardaşlar? En zalimce günahlarımızı bağışlayan kim? Allah! Geleceğimizi bilen kim kardeşlerim? Allah! En uca olan kim? Allah! En azim olan kim? Allah! En güzel olan kim? Allah! Herşin sahibi kim? Allah! Yerin sahibi kim? Allah! Göğün sahibi kim? Allah! Bütün varlığın sahibi kim? Allah! Tek hükümran olan kim? Allah! Özünden başka ilah olmayan kim? Allah! Özünden başka Rabb olmayan kim? Allah! Elehisi Allah bize yeter! Ona güzel dost, ne güzel vekildir.